Biz tələb edirik ki, Ermənistan Müdafiə Nazirliyi övladlarımızı Qarabağda hərbi xidmətə göndərməsi. Redaktor az xəbər verir ki, bunu İrəvanda etiraz aksiyası keçirən əsgər valideynləri bildiriblər. Onlar qeyd ediblər ki, Qarabağ Azərbaycanın ərazisidir. Qarabağdan bizə nə? Bu torpaqlar Ermənistan deyil, Sovet dövründən Qarabağ Azərbaycanın ərazisi olub. Mənim oğlum başqasının torpağında niyə xidmət etməlidir, etirazçılardan biri deyib. Rusiyanın hərbi polisinin 3 əməkdaşı Suriyada İdlib deeskalasiya zonasında atəş nəticəsində yüngül xəsarətlər alıb. Reporta istinadən xəbər verir ki, bu barədə Suriyada düşmənçilik edən tərəflərin barışığı üzrə Rusiya mərkəzinin rəhbərinin müavini kontradmiral Vyacheslav Sıtnik bildirib. Onun sözlərinə görə hadisə İdlib deeskalasiya zonasının cənub-şərq hissəsində Trumbo yaşayış məntəqəsi ərazisində saat 15:45-də olub. Rusiya hərbi polisinin P-82 zirehli avtomobili quldur dəstələrinin nəzarəti altında olan ərazidən tank əleyhinə idarə olunan raketdən atəşə tutulub. Raketin zirehli maşına düşməsi nəticəsində Rusiyanın 3 hərbi qulluqçusu yüngül xəsarətlər alıb. Hərbi qulluqçuların həyatı üçün təhlükə yoxdur.